Saatlıda manevr teplovozu ilə minik avtomobili toqquşub, bir nəfər dünyasını dəyişib. Hadisə rayonun Hacı Qasımlı Kemallı yolu ilə dəmir yolu xəttinin kəsişdiyi keçiddə baş verib. Belə ki, Sabirabad rayon sakini 56 yaşlı Qəşəm Hüseynov idarə etdiyi VAZ 2106 markalı avtomobili ilə keçiddə hərəkətdə olarkən manevr teplovozunun qarşısına çıxıb. Qəza nəticəsində minik avtomobilinin sürücüsü ağır xəsarət alıb. O saatlı rayon mərkəzi xəstəxanasına aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Ölü vəziyyətdə gətiriblər bizim şöbəyə. Gördük ki, həqiqətən də vəfat eləyib, göndərdik morqa. Müayinə zamanı aşkar olundu ki, ölümün səbəbi kəllə-beyin travmasıdır.